Əşrəf Mehdiyev, Azərbaycan Repressiya Qurbanları Assosiasiyasının və Qeyrət Partiyasının sədri. Əşrəf Fərzəli oğlu Mehdiyev 1934-cü ildə Cəbrayıl rayonunda anadan olub. Babası Mehdi kişi Qarabağın adlı sanlı bəylərindən biri olduğu üçün Mehdiyevlər ötən əsrin 30-cu illərində ailəlikcə repressiyaya məruz qalıblar. 1937-ci ildə Mehdi bəyi və oğlu Fərzəlini xalq düşməni adı ilə həbs ediblər. Aradan bir neçə gün keçəndən sonra Mehdi bəyin azadlıqda qalan digər üç oğlunu da qandallayıblar. Cəmi bir neçə gün sonra Sibirə sürgün edilən Mehdi bəy və oğlanlarını məhkəmənin hökmü ilə elə ordaca güllələyiblər. Həyat balaca Əşrəfi çox erkən yaşlarından bəlkə boşa salsa da, bəy oğlu bütün sınaqlardan uzaq çıxıb. Əşrəf Mehdiyev orta məktəbi əla qiymətlərlə bitirərək 1952-ci ildə indiki Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin jurnalistika şöbəsinə qəbul olub. Hələ birinci kursda oxuyanda onu Cəbrayılda işıq üzü görən Kalxozçu qəzetinə redaktor mavini göndəriblər. Bu təyinatdan sonra qısa müddət ərzində qəzetin siması dəyişib. Əşrəf Mehdiyevin özünü peşəkar jurnalist kimi təsdiqləməsi onun tezliklə redaktor kürsüsündə əyləşməsi ilə nəticələnib. İkinci kursda oxuyanda Kalxozçunun redaktoru təyin olunan Mehdiyev düz 9 il doğma qəzetin sükanını əldən verməyib. Atasının və Sibirə sürgün olmuş digər qohumlarının bəraət alması Əşrəf Mehdiyevin karyerasında yeni səhifə açıb. 1962-ci ildə onu Cəbrayıl rayon Xalq Deputatları Soveti İcraiyyə Komitəsinin sədri təyin ediblər. 1967-ci ildə doğma rayonunu tərk edərək Bakıya köçüb. İndiki Memarlıq və İnşaat Universitetində müəllim kimi fəaliyyətə başlayan Əşrəf Mehdiyev 1972-ci ildə namizədlik dissertasiyasını müdafiə edərək fəlsəfə elmləri namizədi olub. 1988-ci ildə Daşkənd Dövlət Universitetində doktorluq işini müdafiə edən keçmiş İspalkom düz 25 il indiki Memarlıq və İnşaat Universitetində və Azərbaycan Texniki Universitetində müəllim işləyib. Qeyrət Partiyasının və Azərbaycan Repressiya Qurbanları Assosiasiyasının sədri olub. O, 1998-ci ildə prezidentliyə, 2005-ci ildə isə 120 saylı Cəbrayıl Qubadlı seçki dairəsindən deputatlığa namizəd olub. 2009-cu ildə aprelin 24-də vəfat edib. Doğma Cəbrayıl həsrəti ilə dünyasını dəyişən Əşrəf Mehdiyevin xatirəsi bu günlərdə bir daha yad edilib. Uyuduğu məzarlığa gələn oğlu Azər Mehdizadə, Vətəndaş və İnkişaf Partiyası sədrinin təşkilatı məsələlər üzrə mavini Əliyar Şirməmmədov və Vətəndaş və İnkişaf Partiyasının Abşeron rayon təşkilatının üzvü İlham Azayev Şuşadan gətirilən Qarabağ torpağını onun məzarı üzərinə səpərək ruhuna dualar oxuyublar. Salam dostlar, gördüyünüz bu əsl Azərbaycanlı kişisi Əşrəf Fərzəli oğlu Mehdiyevdir. Əşrəf Mehdiyev Qeyrət Partiyasının sədri idi. 37-ci il repressiya, deməli o ictimaiyyətinin rəhbəri idi. Çünki bunun öz qohum əqrəbələrindən çox adamlar repressiya qurbanı olublar. Qarabağ icmasının rəhbəri idi. 1998-ci ildə prezidentliyə namizəd idi. Professor, filosof alim Əşrəf Mehdiyev dövrünə görə Azərbaycanda ictimai siyasi xadim olaraq demək olar ki, ən öncül insanlardan biri idi. Biz bugün onun qəbrini ziyarət etdik və Əşrəf Mehdiyev Cəbrayıl rayonundan idi, gözəl Qarabağımızdan və oğlu Azər Mehdizadə bugün bizim Şuşa qalamızdan gətirdiyimiz torpağı onun qəbri üzərinə səpdi və biz Əşrəf Mehdiyevə rəhmət diləyirik. Əşrəf Mehdiyev doğrudan da partiyasının adı kimi çox qeyrətli bir adam idi və partiyasının adı Qeyrət Partiyası idi. Dövrünə görə sözünü deyən, öz sözünün üzərində duran Azərbaycan xalqının bugün artıq tam olmasa da Azərbaycanın torpaq bütövlüyünü təbii ki görmədi. Onun üçün də biz həmin torpağı gətirmişik ki, Əşrəf müəllimə deyək ki, Əşrəf müəllim ruhun şad olsun. Şuşa qalamızdan torpaq artıq sənin məzarın üzərindədir. Rahat uyu, qardaşım. Və bizlər də sənin yolunu davam etdiririk.
Məqsədimiz Azərbaycanı doğrudan da ərazi bütövlüyü ilə müstəqil görməkdir. Mən inanıram ki, bugün orucluq Ramazan ayının Allahın sevdiyi ən gözəl ayın 12-ci günüdür. Ağzımız orucluq, burada bu insanlar da, üçümüz də. Deməli, biz bu orucluq ayında da onun ruhuna dualar oxuyuruq. Və eyni zamanda əvvəl də bir neçə qəbirləri, biz şəhidlərimizi, Qarabağ şəhidlərini ziyarət etdik. Orada həmin torpaqdan biraz səptik. İlqar Mehdiyev və digərləri oldu bizim. Deməli, o insanlar, çox fədakar insanlar olublar. O insanların etkilərini sözə sığan bir şey deyil ki, biz onu sözlə ifadə etmiş olaq. Yenə də deyirəm, gözəl insan, Allah sənə rəhmət eləsin. Rahat uyu və bil ki, sənin başa çatdıra bilmədikin, Allahın verdi ki, ömür mü deyək, ömür fəda eləmədi, sən dünyanı dəyişdin, həmin sənin mübarizəni biz davam etdiririk, sona qədər də davam etdirəcəyik o vaxta qədər ki, Azərbaycanın torpaq bütövlüyü mənfur erməni adlanan rusların köməkliyi olan ərazidən tamamilə onları çıxardaq, torpaq bütövlüyümüzü bərpa edək, ondan sonra sənin qəbrin üzərində daha gözəl, sənə layiq daha gözəl sözlər söyləyərək iştirak edəcəyik və həmin anda bilmirəm, sənin məzarın burada uyuyasan, amma Qarabağın bütün özünün Cəbrailindən da belə torpaq da gətirəcəyik. Sənin gördükün bütün işlərin hamısına müsbət qiyməti tək mən bilərəkdən yox, gənclərimiz də onlara aşlayacaq ki, onlar həmin sözləri söyləsinlər. Bir daha deyirəm, Əşrəf müəllim, Allah rəhmət eləsin, mən şəxsən sənin fədakarlığın, sənin kişiliyin, sənin qeyrətin, apardığın siyasi mübarizə qarşısında şəxsən mən baş əyirəm. Allah sənə rəhmət eləsin. Allah razı olsun, minnətdaram. Təşəkkür edirəm. Məclisəyimizi dəvət edinizə görə çox sağ olun, hamınıza görə minnətdaram. Biz gələk onun qoyduğu yarımçıq işləri davam edək. İnşallah, davam da elətdirək. Allah qoysa, sağ olun, minnətdaram. Təşəkkür edirəm.